Artıq bir müddətdir ki, ölkəmizin bir qrup gənci Lalə adlı balamızın sağlamlığına qovuşması üçün qollarını çəkməliyib. Kəsgin lekoz xəstəliyindən əziyyət çəkən Lalənin üzünün yenidən gülməsi üçün isə 200 min avroya ehtiyacı var. Elə buna görə müxtəlif xeyriyyə aksiyalarına imza atan gənclərimiz mətbuat konfransı keçirdilər. Gəlin birləşək Laləyə dəstək olaq kimin gücünə yetər və yəni bəzən insanlar insanlarımız düşünür ki, Allah kömək olsun. Bəli, Allah kömək olur, amma deyirəm, sətdən hərəkət məndən də hərəkət. Gəl biz birləşək 3-5 manatla, yəni götürsək gündəlik çox xərclərimiz olur. 3-5 manatla bağlı olmayacağıq. amma ən azından hamımız birləşək, bir birlikdə olsa biz xalıya kömək etmişik. Vazir. Aksiyaların təşkilatçılarından biri olan Cavid bəy Lalə balamızın sağlamlığına qovuşması üçün bir neçə mərhələdən keçməli olduğunu bildirdi. Bunun üçün isə kifayət qədər vəsaitə ehtiyac var. Sadəcə bütün hesablamalar təxmini 200 minə başa gəlir. Mən inanıram ki, yəni belə götürək 20 min adam 10 manatdan pul yığarsa, pul topluyarsa, pul verərsə bu 200 min pul eləyir. Mən inanmıram ki, 9 milyon əhalimizin içində 20 min adam tapılmayacaq ki, Lalə üçün yardımını eləməsin. Sadəcə belə deyək, bir balaca buna doğru can atmaq, köklənmək lazımdır. Tək əl ilə səs çıxmır, güç birlikdədir. Cavid bəy xeyriyyə kampaniyası çərçivəsində müxtəlif aksiyalar, konsertlə keçirdiklərini də bildirdi. Bizə qoşulan fəal yənzlər var ki, start satış aksiyaları keçirdilər və həm də belə deyək e, rayonlara turlar e, keçirdilər ki, onlar özlərinə qalan o zəhmət haqqlarını lalə üçün iyanə eləməyə çalışsalar və eləyəcəklər də inşallah. Bundan başqa müəyyən yenə də tədbirlər və həm toplantılardan inşallah ki iyanə qutuları qoyulacaq. Yardım kampaniyasının digər təşkilatçılarından olan Turqay bəy Lalənin ailəsi ilə görüşdüklərini və dəstək üçün video çağ hazırladıqlarını söylədi. Lalənin ailəsində olduq Gəncədə çəkilişlərimiz oldu. Həmin kadrları Almaniyada yaşayan diasporumuza göndərdik. İnşallah Türkiyə göndərəcəyik. Bu gün bir neçə şirkətlə də danışmışıq. Kadrlara bizdən istəyiblər və inanıram ki bizsiz mənəm bu layihəni, yəni bu görüntülərin olması istədim. Hətta 200 min nəfər olsaq belə Bizim sözümüz başqa, onun özünün sözü bambaşqa təsir eləyə bilər. Və təsiri də oldu şükür Allah. Məni dəstəklər gəldi. E, onlar da bizləmiz gözləyir. Yəni onların bağışlarında, sözlərində sırf bir şey var ki, yəni qızımız sağalsın. Biz də inşallah öncə Allahın verdiyi gözlə sonra da xeyr xeyr insanları dəstəkləyə bilərik inşallah. Hazırda Lalənin anasının müraciətinin yer aldığı video çarxdan bir hissəsini sizə təqdim edirik. Qızım Layla Abdulla, xostu Layla Abdulla qızı. Hasta Leykofant kan xəstəliyinə əziyyət çəkir. Hal-hazırda mərkəz klinikada yatır. Sümüklə transplantasiyası olunmalıdır. Bu da xarici ölkələrdən hökmdür. 200 min evroya çatır. Xahiş edirəm imkanınız varsa lidən mənim qızıma kömək edəsiniz. Gedədik ki, kampaniya çərçivəsində paytaxtın məşhur əyləncə mərkəzlərinin birində xeyriyyə konserti reallaşıb. Sevdan Məmmədova, Sahilə Aslanova, Enfaq Lələyev, Mus TV.